Salam, hər vaxt xeyir olsun. Xırdalan şəhərində 2-ci Milyonlər məhəlləsində belə bir 4 otaqlı həyət evi satılır. Biz hazırda evin qarşısındayıq. Yəni yolu asfaltdır. 4 daş hündürlüyündə tikilib. Yəni zirzəmisi var. Yan tərəfi kombi aparatı qoyulub. Kupçalıdır, tam mülkiyyətdir. Bir daxil evin dəhlizinə. Gördüyünüz kimi çardağı var. Evin içində çardağa yol var. Bura qonaq otağıdır. Döşəməsi laminatlı kombi sistemi yerləri var. Bura mətbəxidir. Mətbəx mebeli evin içində qalacaq. Bura yataq otağıdır. Dediyim kimi dəmir barmaqlar bağlıdır pəncərənin qabağı. Bura ikinci yataq otağıdır. 4 otaqdan ibarətdir. Bura sanitar qovşağıdır. Bütün aksesuarlar qoyulub. Burada uşaq otağıdır. Kupçalıdır. 87 min deyir. Tam mülkiyyətdir. Aşağı yeri var. Diqqətinizə çox sağ olun. Kanala abunə olmayı unutmayın.